Bu il məktəblərdə son zəng keçiriləcək. Təhsil Naziri Emin Əmrullayev Facebook səhifəsindəki canlı yayımda bildirib ki, son zəngin keçirilməsi ilə bağlı konkret şərtlər yaxın günlərdə elan ediləcək. Bunu istərdim, yəni bu yaxşı xəbəri çatdırım ki, son zəng tədbirləri ümumi təhsil məktəblərində bu il təşkil olunacaq. Bununla bağlı Təhsil Nazirliyi Azərbaycan COVID-lə bağlı operativ qərargaha müraciət etmişdir və mən öz növbəmdə operativ qərargahın rəhbərliyinə təşəkkürümü bildirirəm. Cənab Başnazirə bu və digər həmkarlarımızla birgə təbii ki, çalışacağıq ki, verilmiş şərtlər çərçivəsində son zəng tədbirlərini keçirdək və son zəng tədbirlərinin konkret şərtləri Təhsil Nazirliyi tərəfindən yaxın günlərdə elan ediləcək, yəqin ki, sabah və yaxud bir gün. Şərtlər çox sadədir, yenə də açıq havada keçiriləcək son zəng tədbirləri yalnız. Müəyyən say məhdudiyyətləri yəqin ki, tətbiq olunacaq. Kiçik saylı məktəblərdə biz elə bir böyük problemlər gözləmirik, çünki burada yoluxma riskləri aşağıdır. Nisbətən böyük saylı məktəblərdə ki, 100-dən artıq məzunu olan məktəblərdə yəqin ki, biz bir neçə hissədən ibarət son zəng tədbirlərini keçirməyi planlaşdırırıq. O cümlədən bir mənalı olaraq karantin qaydalarına və şəxsi gigiyena qaydalarına sosial məsafəyə riayət olunmaq da həm müəllimlərimizdən, həm şagirdlərimizdən tələb olunacaq.